Qoç bürcü 8 yanvar 2024-cü il. Bugün nə qədər çalışsanız da sakit qala bilməyəcəksiniz. Emosional fonunuz qeyri-sabit olacaq. Siz həmişəkindən daha gərginsiniz. Xırda problemləri belə ürəyinizə salır, demək olar ki, hər şeyə reaksiya verirsiniz. Amma bu xarakteriniz başqaları ilə yaxşı münasibət qurmağınıza mane olmur. İşlədiyiniz insanlar sizinlə bir çox cəhətdən əməkdaşlıq edir. Kobud münasibətləri qaydasına salmağa çalışırlar. Gün bəzi çətinliklərin öhdəsindən gəlmək və mürəkkəb problemləri həll etmək üçün mükəmməldir. Enerjinizi dinc istiqamətə yönəldin. Axşama qədər nə qədər faydalı işlərə nail ola bilməyiniz sizi belə təəccübləndirəcək. Buğa bürcü 8 noyabr 2024-cü il. Bugün sizin üçün cəsarətli planlar günüdür. Ağlınıza gələn ideyalar bugünə qədər heç kimin ağlına gəlməyib. Bəzi tanışlar sizə paxıllıq edirlər. Bu sizə təəccüblü gəlməməlidir. Amma hələ də ətrafınızda səmimi, sizinlə maraqlanan və planlarınızın həyata keçirilməsində köməkliklərini təklif edəcək insanlar var. Təəccüblü və hətta taley yüklü təsadüflər ola bilər. Məsələn, son vaxtlar çox darıxdığınız, ancaq özünüzə etiraf etməyə belə cəsarət etmədiyiniz bir insanla qarşılaşa bilərsiniz. Bugün köhnə əlaqələri bərpa etmək üçün münasibdir. Təşəbbüs etməkdən çəkinməyin. Əkizlər bürcü 8 noyabr 2024-cü il. Böyük məhsuldar gün olacaq. Heç yerə tələsməyin. Bugün planlaşdırdığınızdan daha çox iş görə biləcəksiniz. Çətin görünən şeylərin öhdəsindən çox tez gələ bilərsiniz. Bugün diqqətinizi uzun müddətdir ki, yarım buraxdığınız işlərə verə bilərsiniz. Başa düşəcəksiniz ki, uğur qazanmaq üçün hansısa yeni üsuldan istifadə etmək lazımdır. Bunun üçün isə sizdə kifayət qədər qətiyyət və özünə inam var. Köhnə dostlarla görüşmək sizin üçün çox xoş olacaq. Onlar sizə şad xəbərlər gətirəcək və sizi sevindirmək üçün bir yol tapacaq. Gözlənilməz hədiyələr ala bilərsiniz. Bu hədiyələr kiçik və ucuz olsa da sevgi ilə seçilmiş hədiyələr olacaq. Xərçəng bürcü 8 yanvar 2024-cü il. Heç bir işiniz bugün plana uyğun getməyəcək. Gün çoxlu sürprizlər gətirəcək. Başqa zaman bu sizi narahat edər və əsəbləşdirərdi. Amma bugün sizi sevindirir. Təcrübə etməyi, yeni bir işlər sınamağı xoşlayırsınız. Və hətta vacib qərarları tələsik qəbul etmək ehtiyacı belə sizi narahat etmir. Köhnə dostlar, qohumlar və digər yaxın insanlarla ünsiyyət üçün əlverişli gündür. Söhbət üçün çox maraqlı mövzular olacaq. Yeni planlar yarana bilər. Çox gözəl ideyalarınız var. Bəzi insanlar onların həyata keçirilməsində sizə kömək etmək istəyəcəklər. Şir bürcü 8 yanvar 2024-cü il. Heç nə asan şəkildə əldə edilmir. Bəzən planlarınıza çatmaq üçün ciddi səylər göstərməlisiniz. Bu sizi heç narahat etmir. Siz çox işləməyə hazırsınız. Yol boyu keçilməz maneələr olmayacaq. Kiçik problemlərin öhdəsindən dərhal gələcəksiniz. Köhnə dostlarınızın sizə dəstək olması sizi sevindirəcək. Onların sayəsində siz hər zaman hər şeyi düzgün edə bilirsiniz. Gün aşiq şirlər üçün əlverişli gündür. Bugün hisslərini etiraf etmək və romantik münasibətlərdə təşəbbüs göstərmək üçün uyğun gündür. Niyyətinizdə ciddisinizsə, təxəyyülünüzü işə salmaqdan qorxmayın. Bu sevdiyiniz insanda qalıcı təsirat yaradacaq. Qız bürcü 8 yanvar 2024-cü il. Bugün üçün nə planlar qursanız da onları dəyişdirməyə hazır olun. Çünki günün ilk yarısı sürprizlər, gözlənilməz hadisələr sizi planlarınızı kənara buraxıb diqqətinizi onlara yönətməyə məcbur edəcək xəbərlərlə doludur. Düzdür, bundan məmnun deyilsiniz. Lakin şikayət etmək üçün də ciddi bir səbəbiniz olmayacaq. Gün ümumiyyətlə yaxşı keçəcək. Ünsiyyət üçün əla gündür. Gülmək üçün çoxlu səbəblər olacaq. Ünsiyyətdə olduğunuz hər kəsin ruhunu qaldırırsınız. Bir çox insanın niyə sizinlə dostluq etməyi istəməsi və niyə ilk baxışdan sizə aşiq ola bilməsi başa düşüləndir. Tərəzi bürcü 8 yanvar 2024-cü il. Heç bir işiniz plana uyğun getməyəcək.
Amma buna sevinəcəksiniz. Gün çoxlu yeni imkanlar açacaq. Birini də qaçırmaq istəməyəcəksiniz. Təəccüblü təsadüflər gözlənilir. Onların sayəsində uzun müddətdir cavablandırılmayan sualları necə həll edəcəyinizi başa düşəcəksiniz. Gözlənilməz görüşlər mümkündür. Bəzi tərəzilər gizli şəkildə görmək arzusunda olduqları insanlarla təsadüfən qarşılaşacaqlar. Bir vaxtlar əziz olan insanlarla münasibətləri bərpa etmək şansı olacaq. Ancaq çalışın ki, tələsməyəsiniz. Həqiqətən nə istədiyinizi anlamağa çalışın. Əqrəb bürcü 8 yanvar 2024-cü il Günün əvvəlində bəzi bildirici çətinliklər yarana bilər. Xırda anlaşılmazlıqlar ən güclü əqrəblərin belə əhval ruhiyyəsini poza bilər. Amma xoşbəxtlikdən bu uzun müddət davam etməyəcək. Günün ikinci yarısında xoş hadisələr baş verəcək. Xoş xəbərləri işləyəcəksiniz. Uzun müddətdir sizi narahat edən problemi həll etmə şansı yaranacaq. Axşam saatlarında insanlarla ünsiyyət qurmaq asanlaşacaq. Çox vaxt əvvəllər ortaq dil tapa bilmədiyiniz insanlar belə sizi başa düşəcək. Uzun müddət mübahisə etdiyiniz biri ilə barışmaq üçün də ideal gündür. Oxatan bürcü 8 yanvar 2024-cü il Səhər yuxudan bir qədər gec durmağa çalışın. Çünki səhərlər yuxudan tez durmaq sizi əsəb edir. Günün ikinci yarısında istənilən vacib məsələləri müzakirə etməyə dəyər. Uzun mübahisələrdən qaça bilər və hər kəsin bəyənəcəyi bir həll yolu tapa bilərsiniz. Digər vaxtlarda sizi tez yora bilən gündəlik işlər günortadan sonra asanlaşacaq və darıxdırıcı görünməyəcək. Onlara yaradıcılıqla yanaşmağı bacarırsınız. Bu səbəbdən də sizi kömək etmək istəyən çox olacaq. Axşam oxatan bürcünü sevənlər üçün romantik sürprizlər vəd edir. Oğlaq bürcü 8 yanvar 2024-cü il Son zamanlar haqqında düşündüyünüz məsələləri həll etmək üçün yaxşı gündür. Əgər əvvəllər bir neçə variantı müqayisə etməli olaraq ən yaxşısını seçməkdə tərəddüd etmişdinizsə, amma bugün nə etməli olduğunuz sizə tam aydındır. Bu sizi ruhlandıracaq. Ətrafınızdakılar uğurunuza şübhə etməsələr də siz onları həvəsləndirməyin bir yolunu tapırsınız. Dostlarla görüşmək üçün əla gündür. Onlara baş çəkə və ya evinizdə ziyafət təşkil edə bilərsiniz. Birgə səyahət xoş təəssürat yaradacaq. Günün ikinci yarısı maliyyə baxımından uğurlu olacaq. Alış-veriş və əməliyyatlar üçün əlverişlidir. Dolça bürcü 8 yanvar 2024-cü il Sakit bir gün keçirməyəcəksiniz. Bugün narahat olmaq üçün ciddi səbəbləriniz olmayacaq. Səhərdən axşama kimi ulduzların dəstəyini hiss edəcəksiniz. Özünə inam çox vaxt uğur qazanmağa kömək edəcək. Çətinliklərlə qarşılaşsanız belə geri çəkilmirsiniz, seçdiyiniz yolu davam etdirərək məqsədinizə çatırsınız. Gözlənilməz səfərlər mümkündür. Qonaqlar imtina etmək istəməyəcəyiniz xoş xəbərlər və ya təkliflər gətirəcəklər. İş və ya biznesin inkişafı ilə bağlı gözəl ideyalar yarana bilər. Bir müddət sonra onları həyata keçirə biləcəksiniz. Balıqlar bürcü 8 yanvar 2024-cü il Narahat olmayın, gün yaxşı keçəcək. Sakit olun, işlər plana uyğun getməsə belə gələcəyə nikbirliklə baxın. İndi sizin inamınızdan çox şey asılıdır. Bir dəqiqə belə itirməməyə çalışın. Köhnə dostlarla söhbət etmək xoş olacaq. Onlar maraqlı təkliflər irəli sürür və sizi güldürməyin min cür yolunu tapırlar. Günün ikinci yarısı istənilən yaradıcı fəaliyyət üçün əlverişli zamandır. Bəzi balıqlar yeni istedadlarını kəşf edəcəklər.